Donetsk Xalq Respublikasının silahlı qüvvələri Valnavaxa şəhərinə nəzarəti ələ keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor Igor Konashenkov məlumat paylaşıb. Olginka, Velika, Anadol, Zeleni, Qay yaşayış məntəqələri də nəzarətə götürülüb. 6 kilometrə qədər irəliləmə olub. Mariupolun mühasirəsi davam edir. Şərq, şimal və qərb istiqamətlərində ümumən 800 metr irəliləyiş qeydə alınıb deyə o vurğulayıb.